xoşbəxt eləsin. Anam, bacım, qız gəlir. Hələ ayağı qız gəlir. Bu sevginin yolları qayğılı, əzablı və kədərlidir. Deyirlər, həsrət nə qədər uzun olsa, vüsal o qədər şirin olar. Asanlıqla əldə edilən nə varsa dəyərini tez itirir. Sevgi axı həm də mübarizədir. Həqiqət və ünvana isə yalnız qaliblər çatır. 10 bölümdən ibarət olan yeni serialda tamaşaçılar sevginin ünvanını tapacaqlar. Biz serialda ən çox, mən düşünürəm ki, Azərbaycan xanımının nə qədər güclü obrazda, nə qədər güclü bir mətin duruşda olduğunu göstərmişik. Biz Azərbaycan xanımı burada çox güclü təqdim etmişik. Çünki erkən nikaha məcbur edilən xanım öz xəyallarının ardıca gedir. Və kiminlə ki erkən nikaha məcbur edilib, o insanın da həyatını 360 dərəcədə dəyişə bilir, onun ailəsinin həyatını da dəyişə bilir, özünü də həyatını dəyişə bilir. Filmdə 21-ci əsrin ən qlobal problemləri, narkomaniya, erkən nikah, gender bərabərliyi ilə bağlı problemlər öz əksini tapıb. Günümüzün bütün aktual mövzuları məhz bu serialda cəmlənib. Dəstini alıram, amma qızını görmək bəhanəsi ilə hər gün evinə gəlməyəcəksin. Narkomaniya hər bir insanın həyatını necə puç eləyir, necə son qoyur və sənin istər ailə həyatın, istər sevgi həyatın, istər iş həyatın, istər bütün dost-tanış həyatın necə məhv olur, onu göstəririk. Və erkən nikahda da xanıma bu erkən nikahın nə kimi pis təsirləri olduğunu danışmışıq, amma xanımın nə qədər güclü olub öz istəklərinə, öz xəyallarının ardıca getməsini də göstərmişik. Artıq birinci bölümü yayımlanan və çəkilişlərə davam edən serialın layihə rəhbəri Həmidə Səhzadə, rejissoru Zaur Zeynal, ssenari müəllifi Leyla Qədirzadə, prodüseri Nicat Həsənli, quruluşçu operatoru isə Akşin Rızayevdir. Baş rolları isə Natavan Qeybani, Türkay Cəfərli, Günəş Mehdili canlandırır. Qeyd edək ki, serial hər həftənin bazar günü saat 19:00-da Azərbaycan televiziyasında yayımlanır. Vüsalə Məmmədzadə, Xalid Əliyev, ASTV Xəbər.